Əziz tamaşaçılar, bilirsiniz ki, 2024-cü il Yaşıl Dünya naminə həmrəylik ili elan olunub. Bununla bağlı ölkəmizdə bir sıra layihələr gerçəkləşdirilir. Təbiətimizi tərənnüm edirik, onu qorumaq üçün adlı layihə çərçivəsində təşkil edilən Şah dili, dalğalar və fırçalar yaradıcılıq turu ilə bağlı təsiratlarını bölüşmək üçün dəyərli qonaqlarımızı studiyamıza dəvət etmişik. Qonaqlarımız Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndəsi Rəşad Allahverdiyev, eyni zamanda rəssamlar Novruz Əhmədov, Səadət Abdullayevadır. Dostlar, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sizi təbrik edirik bu layihə münasibəti ilə sizi. Uğurlarınız bol olsun. Bizim səhər çağı da sizin bu uğurlarınızı izləyir. Rəşad bəy, istəyirdi sizdən başlayaq. Həqiqətən də çox gözəl bir addım atmışsınız və bilirəm ki, Abşeron Milli Parkından başlayan bu layihənin növbəti dayanacağı məhz Şah dili dalğalar və fırçalar adlı yəni bölüm olub. O hissədə yəni rəssamlar öz əsərlərini gerçəkləşdiriblər. Necə oldu belə bir ideya yarandı sizə? İstəyirdim bundan başlayaq. Çox sağ olun. İlk növbədə dəvət etdiyiniz üçün və bu bizim tədbir haqqında ətraflı geniş məlumat verməsi üçün sizə təşəkkür edirəm. Xoş gəlmisiniz. İlk öncə bir məlumatı bildirmək istərdim sizə ki, əslində Ekologiya Nazirliyinin və bizim nazirinin əsas məqsədlərindən biri təbiətin qorunması və onun gələcək nəsillərə çatdırılmasıdır. Və biz də düşünürdük ki, yəni insanların bu təbiətlə nə zaman qorunur? O zaman qorunur ki, onun gözəlliyini, onun dəyərlərini biz insanlara çatdıra bilərik. Və Abşeron Milli Parkında biz bu tədbirin başlanmasını düşündük və düşündük ki, rəssamların fırça əsərləri ilə, rəsm əsərləri ilə birlikdə Şah dili ərazisi, ümumiyyətlə Abşeron Milli Parkının gözəlliklərini insanlara çatdırmaq və beləliklə də bu gözəlliyin dəyərləndirməsi nəticəsində yəni gənc insanları və eyni zamanda digər yoldaşlarımızı təbiətin qorunmasına cəlb etmək niyyətinə güdürdük və çox sevindici halda ki, tədbir, layihə uğurlu nəticələndi və bu günlərdə bizim studiyamızda gördüyünüz bu şəkildə bunun bəyanəsi budur. Bu onlardan bəziləridir. Ümumiyyətlə, incəsənətin dili ilə bunu etmək çox gözəl bir addımdır, gözəl düşünülür. Çox doğru deyirsiniz. Mən istərdim rəssamlarımıza müraciət edeyim. Nə üçün məhz Abşeron Milli Parkı? Aydındır, Abşeron hər zaman öz fərqliliyi ilə, öz landşaftı ilə, öz dənizi ilə, qumsallığı ilə bir çox rəssamlarımızı əks etdirib, daha doğrusu onların cəlb edib. Və bu dəfə də Abşeron oldu. Gənclərə elə bir burdan böyük bir meydan verdiniz. Şah dili, ümumiyyətlə, Abşeron Milli Parkı Azərbaycanın şərq incisi, şərqin uzqarıdır. Və bizim üçün də həm dalğaları çəkmək, həm fırçalarla dalğaları birləşdirmək xüsusi bir zövqidir. Və biz bu tədbirdə iştirak edərkən özümüzdə, biz də bir-iki əsər yaratdıq, amma biz bu cümrə sizin üçün tələbələrimizin əlişlərini gətirdik. 40-a yaxın rəssamla getdik, həvəskar rəssamlarla. Düşünün ki, bunların tamamı rəssam deyil, bu daha gözəl bir şeydir. Onların bir qismi həvəskardır və Səadət xanım, həmçinin mən onlara dəstək oluruq, kömək edirik ki, o mənzərəni, o təbiəti görə bilsinlər və kənara götürə bilsinlər. Əslində, biz nəyi qoruduğumuzu bilmək üçün ora getməmiz gərəkir. Yəni, bu il çərçivəsində də biz düşünürük ki, ondan artıq bu cür rəssam turu təşkil edək və... Müxtəlif milli parklarda? Bəli, bəli, müxtəlif milli parklara. İlk nöqtəmiz, dayanacağımız oldu Şah dili Milli Parkı və Ekoloji və Təbii Sərvətlər Nazirliyindən belə bir layihə, belə bir proqram olunca bizim üçün xüsusən mi xoş oldu. Həm də bu il çərçivəsində bir addım daha irəlidə olmuş olduq ki, rəssamlar artıq həmin təbiətə toxunmuş, həmin təbiəti əllərli hiss edib çətinə köçürmüş olacaqlar. Yeri gəlmişkən, hər ikinizə istəyirəm bu sualı ünvanlayım. Gözləntiləriniz necə idi? Çünki peşəkarlarla yanaşı, qeyri peşəkarlar da var idi. Burada həvəskarlar da var idi. Bəli, həvəskarlar var idi, amma belə bir şey var ki, etüd elədir ki, normalda bildiyiniz kimi rəssamlar, bir çox rəssamlar hal-hazırda rəsimləri fotodan baxıb çəkirlər. Yəni, biz istədik ki, uşaqlar, ümumiyyətlə gənclər, yəni marağı olan hər kəs gəlsin və canlı olaraq təbiəti görsünlər. Çünki bizim canlı gördüyümüz rənglərlə cansız olan, yəni bu tamam fərqlidir. İnsanların ümumiyyətlə gördükləri rənglər eyni deyil. Yəni, bir rəngə iki nəfər baxanda onu belə ayrı tonlarda görürlər. Və biz belə bir gözləntimiz yox idi. Zatən həvəskar olanda uşaqlardan biz böyük bir şey gözləmirik. Sadəcə olaraq istəyirdik ki, gəlsinlər, təbiəti görsünlər, bir təcrübə olsun onlar üçün də.
Və bizim üçün çox yaxşı oldu. Yəni, nəticə olaraq çox xoşumuza gəldi. İstər işlər olsun. Çünki etüd elə bir şeydir ki, o, yəni, baxdığımız mənzərəni bizim, məsələn, 1-2 saat zamanımız olur ki, orada əyləşək və gördüklərimizi ora köçürdək. Yəni, normalda bir rəsmi biz, məsələn, bir həftəyə filan uzun bir müddət ərzində çəkib ərsiyə gətiririksə, burada bizim o qədər zamanımız olmur. Həmin müddət ərzində nə etdiksə odur. Və tələbələrə görə, həvəskarlara görə çox yaxşı idi. Təbii ki, hansı yaş kateqoriyasındaydı? Yaş kateqoriyası çox balacalar yox idi. Haradasa 14 yaş üstü tələbələr idi. Amma nəzərinizə çatdırım ki, orada təbii ki, biz Novruz bəy və mən göstəriş verib, yəni yönləndirirdik ki, çünki motivasiya vermək lazımdır. Təbii ki, biz bilməyən birinə gətirib karandaşı versək ki, bunu çək, o motivasiyadan düşəcək, bilməyəcək nə etsin. Bu istiqamət sizdən gəldi. Bəli, bəli. Yönləndirməni biz edirdik, izah edirdik, baxın, gördüklərimizi köçürdün. Yəni, nəticə də çox gözəl oldu, biz çox razı qaldıq. Nəticə göz qabağındadır. Bu üç əsərlə gəlmişsiniz bugün studiyamıza. Bu əsərləri, müəllifləri... Ən soldakı əsəri 14 yaşlı bir yoldaşımı çəkib, bəli, 14 yaşlı. Ən sağdakı rəsmi isə 40 yaşlı biri çəkib. 40 yaşlı. Bəli, bəli. Biz tələbə deyəndə elə nəzərə tutuq ki, hər biri universitet tələbəsi şagirdi xeyr. Yəni, tələbələr rəsmə marağı olan, həmçinin həvəskar olaraq özünü inkişaf etməyə çalışan şəxslərdir. Üçü də çox gözəldir, üçü də fərqli yanaşmadır və fərqli hissələri çəkiblər. Mən elə gəlir ki, məsələ buna görə üç fərqli əsəri gətirmişsiniz. Rəşad bəy, necə fikirləşirsiniz? Bax, bu əsərlərə baxanda da məqsədə çatırıq, elə deyilmi? Əlbəttə ki, yəni siz özü də bayaq qeyd elədiniz ki, təbiətin və ya mədəniyyətin bir-birinə qarşılığı sintezi çox vacibdir. Yəni, təbiət və mədəniyyət hər zaman birlikdə gəliblər və rəsim sənəti ilə təbiətin qorunması çox böyük bir faktordur. Eyni zamanda dediyiniz sualla bağlı, hədəflə bağlı, əlbəttə ki, hədəf tam nail olunubdur və biz də düşünürük ki, bu layihəni digər milli parklarımızda davam etdirək, yəni bizim rəssamların niyyətindən asılı olacaqdır. Növbəti indi biz ilkin polislə danışdıq, ola bilsin ki, Şahdağ Milli Parkında biz davam etdirək. Bundan istəyən halda danışıqlar aparılacaqdır bu istiqamətdə. Şaxdağ var, Göygöl var, sonra gözəl Qarabağımız var. Bəli, Hirkan Milli Parkı. Səncə rəssamlara çox böyük bir motivasiya qaynağı olacaq bu işdə. Yəni, istənilən istiqamətdə biz dəstək verməyə hazırıq və güman edirəm ki, layihənin ən əsas hədəflərindən də biri ilə təbiət və təbiətin qorunması, eyni zamanda rəsim sənətlə bunun alət kimi istifadə olması vacib. Bilirsiniz, Rəşad müəllim, rəssamların sözünə qüvvət, təbiətlə təması, hər halda bir 14 yaşlı yeniyetmənin olsun, bir yetkin insanın olsun, təbiətlə təmas edib onu kətan üzərinə köçürməsi, bu, bilirsiniz necədir, hər halda bu dünyamız üçün məsuliyyət hiss eləyənlər, sənət insanları olsun, əsil vətəndaş, vətən təəssübkeşi olsun, bir çox dəyərlər özündə birləşdirir sizin bu layihəniz. Mən belə düşünürəm, yəni gördüklərimi, öz görüşlərimi söylüyürəm. Ona görə çox tədbirə layiqdir. Düşünürük ki, bir çox milli parklarda da, bax, belə yadda qalan işlərlə gələcəksiniz studiyamıza. Buyurun. Mən bir şey əlavə edim ki, biz şəhərdən uzaq, sənətə yaxın deyirik bu yola çıxanda. Necə bir də? Şəhərdən uzaq, sənətə yaxın. Sənətə yaxın. Bəli, heç bir elektronik vasitə olmadan, zənglər, mesajlar olmadan tamamən təbiəti hiss etmək. Bu, müşrik demişkən, nə idi? Ruhun ehtiyacı idi. Bəli, ruhun ehtiyacı. Ruhun ehtiyacı idi, bəli. Həqiqətən, təmas. Ümumiyyən, Şahdəli Milli Parkının seçilməsində iki önəmli faktor var. Yəni, burada təbii ki, təklif də bu cür edir ki, həm orada dalğalar var, həm də möhtəşəm bir gün batımı var. İnanın ki, çox xoş oldu və ora gələn turistlər, yerli turistlərlə, əcəmi turistlərlə, orada sanki bir sərgi salonu vardı. Bəli, açıq səma altında. Bəli, bu çox möhtəşəm oldu, çox möhtəşəm oldu. Və ruhun qidası odur ki, biz o sənəti, Saadət xanım dediyi kimi, bəzi rənglər var ki, onlar telefonda görsənmir. Onları göz görməlidir. Siz təbiətdə rəsim çəkərkən, baxdığınız yer bəyənmirsə, bir adım sağa gedə bilirsiniz. Amma telefonda tamamilə o fotoqrafın. Yəni, istədiyiniz rakursdan, siz olun rakursdan onu çəkmək imkanı var. Və düşünürəm ki, hər kəsə də, misal üçün, 14 yaşına dediniz ki, iştirakçılar var idi, o özü tək başına və yaxud da ki, ailəsi ilə bərabər bəlkə də heç ora gedib haçansa çıxa bilməzdi. Onlara da böyük şərait yaradılıb. Və ikinci bir əsas məqam, əsas qayyə, Rəşad müəllim, təbiəti qorumaq, təbiəti çirkləndirməmək, ətraf mühitin mühafizəsi vacib mövzumsa, ora gedən hər hansısa bir rəssam həmin hissədə, hər hansısa bir
tullantı görsə, o mənzərə necə körlanardı? Əlbəttə. Ümumiyyətlə, sözünüzə qüvvət, Noruz müəllim də qeyd elədi. Təbiətin gözəlliyini, bəli, rəsm əsərləri ifadə edə bilir, göstərə bilir. Amma ki, yəni, təbiətin əsr gözəlliyini görmək üçün həmin əraziyə səfər edəmək lazımdır və öz gözlərinizlə həmin gözəlliyi görmək lazımdır. Və fürsətdən istifadə edib bizim bütün tamaşaçılarımızı, milli parklarımızı dəvət edirəm, Abşeron milli parkını dəvət edirəm. Şah dili marşrutu ümumiyyətlə milli parkın içərisində ən seçilən marşrutlardan biridir və yoldaşlar da mənə təsdiq edər ki, çox da belə çətin marşrut deyil, yəni getmək mümkündür. Amma tullantılar gəldikdə isə, yəni əsas mesajımız da bizim budur ki, bu təbiətin gözəlini qoruyub saxlamamızın gərək onu çirkləndirməyə, gərək onu olduğu kimi saxlayaq. Və xüsusi mühafizə olunan təbiət ərazi, milli parklarımızın, qoruqlarımızın yaradılmasının əsas səbəbi onun ilkin vəziyyətdə qorunub saxlanmasıdır nəticə olaraq. Təşəkkür edirik hər birinizə. Bu layihənin uğurlu keçməsi münasibəti ilə də təbrik edirik və inanırıq ki, növbəti səfərinizdən sonra təsiratlarınızla yenidən Brisbane qonağımız olacaqsınız. Və bir daha inanırıq ki, bu layihə öz müsbət nəticəsini verəcək bizim cəmiyyətimizə, bizim insanlar, eyni zamanda sənət sevərlərə. Qonaqlarımız Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndəsi Rəşad Allahverdiyev və rəssamlar Noruz Əhmədov, Səadət Abdullayeva idi, əziz tamaşaçılarımız.